Səhiyyə Nazirliyi Şəki Mərkəzi Rayon Xəstəxanasının 5 əməkdaşının işdən çıxarılması ilə bağlı məsələyə aydınlıq gətirib. Qurumdan Oxuaza verilən açıqlamada bildirilib ki, onlar işdən müğənnə Afət Fərman qızının mahnısını ifa etdiyi üçün çıxarılmayıblar. Bu hadisə Şəki Mərkəzi Rayon Xəstəxanasında baş həkimlə işçilər arasında yaşanan məsələdir. Əgər işçilər hüquqlarının pozulduğunu düşünürsə, aidiyyət üzrə məhkəməyə müraciət edə bilərlər. Şəki Mərkəzi Rayon Xəstəxanasının baş həkimi Elçin Əmirov da yayılan söz söhbətləri aydınlıq gətirib. Baş həkim saytımıza açıqlamasında işçilərin ayın 6-sında öz ərizələri ilə işdən ayrıldıqlarını deyib. Onlar ayın 5-i bu videonu iş saatında cərrahi blokda çəkiblər. Video görüntüləri özünüz də izləmişsiniz. Tibb işçilərinə yaraşan hərəkət deyil. Onları heç kim təhqir etməyib, heç kim təzyiq göstərməyib. Onlar həkim deyil. 2 tibb bacısı, 3 xadim olub. Onları otağa çağırıb məsələyə aydınlıq gətirmələrini istəmişəm. Bildirdim ki, iş saatlarında bu kimi davranışa yol vermək olmaz. Onlar da özləri ərizə yazıb, işdən çıxdılar, indi efirlərə yazırlar, hərəkətlərindən peşman olublar. Bu sadəcə məlum hadisəyə ictimai qınaqdır. Baş həkim həmin işçilərin yenidən işə qaytarılması ehtimalının olub-olmamasına da aydınlıq gətirdi. O bildirib ki, bu mümkün deyil. Məsələnin hüquqi tərəflərini saytımıza şərh edən hüquqşünas Günel Səfərova bildirib ki, əmək qanunvericiliyinə görə məlum videoda heç bir hüquq pozuntusu yoxdur. Əmək qanunvericiliyində işçinin könüllü şəkildə işdən çıxmasına dair maddə var. Bu maddə hazırda əksər iş yerlərində yaxşı şəkildə istifadə edilir. Çünki könüllü deyil, işə götürən tərəfindən işdən çıxarılan şəxsin məhkəməyə və aidiyyət orqanlara müraciət etmək hüququ yaranır. Hazırda onların məhkəməyə müraciət etmək hüququ və məsələni aydınlaşdırmaq haqqları var. Ancaq burada bir məsələ var. Həkimlərin eləcə də müəllimlərin xüsusi davranış etik kodeksləri var. Videonun hansı məkanda çəkildiyini dəqiq bilmək olmur. Arxada xəstələr yoxdur. Bu sadəcə əyləncə xarakterli video olub. Qanunla burada heç bir pozuntu yoxdur. Yaxşı olardı ki, insanların sağlamlığına ziyan vuran həkimlərə bu cür sərt cəzalar tətbiq edilsin. Nəinki bu kimi hallara. Videonu bəyənib kanala abunə olaraq bizə dəstək olun. Bizi izlədiyiniz üçün təşəkkür edirik.